Servisimizə yeni bir özəllik. Nədir yeni bir özəlliyimiz? Artıq bütün növ avtomobillərə bax bu ağsaqqalla bir yerdə yeni bir işə başlamışıq. Nə olacaq burada? Balansımız olacaq, razval olacaq. Bunu yeni açmışıq. Məndən istəyirdilər bir çox müştərilərimiz ki, qardaş Tural, balans razval varmı? Ağsaqqal danış bir iki kəlmə. Bizim ustamızdır. Mənlə bir yerdə işləyəcək. Artıq demək olar ki, servisimizdə. Dur əmi, nə işlər görəcəyik burada servisimizdə? Təkər dəyişmədir. Təkərlərin dəyişilməsi Təkər olacaq. dəyişilməsidir. Yeni müasir avadanlıqlarla Balans təchiz olunub. Balans olunur, tam zəmanətli şəklində qarantiya verilir. Bir az oldu. Bir də razvalımız olunacaq. Hamısı da görürsüz sensorla. Bax, ən son modeldir 2025-ci ildir. Texnikaların hər biri demək olar ki, xidmət göstərilən aparatlar. Balans, razval, qiymətlər neçə qoyuruq? 20-30. 20-30 manat 20 arası. sedandır, 30 sil. Bəli. 20-30. Bax bu da mənə deyirdiniz ki, balans razval istəyirdiniz. Bu da servisimizdə balans və razvalımız. Birinci maşınımız bundan başlayırıq. Q07. Xeyirli uğurlu olsun inşallah.